Salam dostlar, xoş gördük hər birinizi. Biz bugün sizinlə ingilis dili öyrənməkdə qəzet oxumanın, qəzetlərdən istifadənin əhəmiyyətindən danışacağıq. Əvvəla qeyd edək ki, ixtisas ingilis dili olan fakültələrdə, universitet proqramında qəzet materialları da yer alır və bu qəzetlərdən və ümumiyyətlə media dilinin istifadəsinin dil öyrənməkdə əhəmiyyətindən və dil öyrənənlər üçün əhəmiyyətindən xəbər verir. Biz indi hazırda məndə qəzetlər var. Deməli, biraz ingilis qəzetlərdə nisbətən böyük olur. Tam açdıqda təxminən belə bir böyüklüklə biz rastlaşa bilirik. Və qəzetlər niyə üçün əhəmiyyətlidir? Qəzetlər ona görə əhəmiyyətlidir ki, qəzetlərdə biz tam düzgün yazı formaları görə bilirik. Eyni zamanda qəzetin özünə məxsus dili var. Yəni, özünə məxsus yazı formaları var ki, bəzən qəzetlərdə, məqalələrdə, xüsusən başlıq, elan və reklamlarda istifadə olunan ifadələr heç bir çox hallarda danışıq dilində və yaxud da gündəlik yazılarda, yazışmalarda istifadə olunmuş və biz bu ifadələrlə tanış olmalıyıq. Çünki qəzet təkcə qəzet demək deyil, qəzet dili həm də medianın dilidir. Bunun bizə kömək edə bilər xəbərlərə baxanda başa düşməyə, eyni zamanda internet qəzetlərdən istifadə. Təbii ki, mobil telefonlar vasitəsilə biz istənilən bir xəbər saytının məqalələrini, artikullarını oxuya bilərik və eyni zamanda müxtəlif jurnallarla tanış olarkən qəzet dili bizə kömək edəcək. Qəzetlərdə müxtəlif mövzular olur. Yəni, hamıya bəllidir ki, siyasi xəbərlərdən tutmuş idman xəbərlərinə qədər, məişət xəbərlərinə qədər, eyni zamanda müxtəlif reklamlar, alqı-satqı elanları və demək olar ki, insan həyatını əhatə edən hər bir şey qəzetlərdə olur. Bu baxımdan qəzetlər həm dili zənginləşdirir, həm müxtəlif mövzulara dair bizdə olan sözlərin təkrarlanmasını təmin edir. Eyni zamanda da bizə dünya görüşü verir və yeni sözlər qazandırır. Təbii ki, qəzet oxumaq təkcə oxumaq kimi yox, eyni zamanda həmin məqalələri biz öz dostlarımızla müzakirə edə bilərik və sual-cavab edə bilərik. Son gündəmdə nə var və yaxud da son günlər nə baş verib dünyada və yaxud da ölkədə. Bəs qəzetləri hardan tapa bilərsiniz? Məndə olan qəzetlər yəni İngiltərə qəzetləridir, amma yəni ölkəmizdə də ingilis dilində qəzetlər çap olunur və eyni zamanda bu gün əl çatandır bizə dünyanın bütün qəzetlərinin ingilis dilində saytları və yaxud da mobil formaları, online formaları bizə əl çatandır. Onları da həm telefonlar və yaxud da kompüterlər vasitəsilə oxuya bilərik. Eyni zamanda da çap eləyib, yəni vərəq üzərində də işləyə bilərik. Təbii ki, çap variantı ilkin mərhələlərdə təzə başlayın daha yaxşıdır. Çünki sözləri axtarmağa, üzərində nələrsə qeyd eləməyə çox əlverişlidir. Hər halda qəzet oxumaq, düzdür bizim cəmiyyətimizdə o qədər məşhur olmasa da dünyada məşhurdur və dil öyrənənlər üçün, əcnəbi dil öyrənənlər üçün çox gözəl bir dili təkmilləşdirmə vasitəsidir. Bugünlük bu qədər, gələn görüşlərdə görüşərik.